Demək ki, növbəti hissədə bizdən nə tələb olunur tapşırıqda? Deyir ki, auto-recover intervalın 1 dəqiqəyə çevir. Bu nə deməkdir? Auto-recover ümumiyyətlə nədir? Auto-recover bəzi qəzalar zamanı mənim Excel faylımın belə deyək də, zədələnməsini qoruyur. Burada mən nəyi nəzərə tuturam zədələnmə deyəndə? Misal üçün, bir Excel fayl üzərində iş uzun müddət işləyirik və həmin Excel faylı işıq sönməsi səbəbindən avtomatik öz-özünə bağlanır və biz bunu save edəməmişdik. Auto-recover-in orada qoyduğumuz bir interval olur. İndi həmin tapşırıq onunla bağlıdır. Həmin o müəyyən bir periyoddan bir avtomatik belə deyək də, faylı save edir və faylı yenidən açdıqda qaldığımız yerdən davam edə bilirik. Yəni, birinci sualda məndən tələb olunur nə? Auto-recover intervalını 1 dəqiqə qoyaq. Suməyə görə bu bütün Excel-lərdə 10 dəqiqə olur. Bu tapşırıq həll edilmək üçün fayl menüsünə daxil oluram, Options-a daxil oluram. Options-ın içərisində Save deyilən bir hissə var. Baxın, burada Save Auto-recover Information Every deyir ki, hər 10 dəqiqədən bir neyini yer save edir. Mən bunu dəyişib 1 dəqiqəyə yendirirəm. Bu artıq hər 1 dəqiqədən bir save eləmiş olacaq. OK deyirəm və birinci tapşırımın həllini yerinə yetirmiş oldum. İndi gəldik nəyə? Növbəti sualda nə tələb olunur? Növbəti sualda deyir ki, B2, B6 xanasında hər hansı bir hissədə dəyişiklik elə, fərqi yox, hansı hissədə olursa olsun. Ancaq file save, workbook-u save etmə. OK. Məsələn, B2, B6 hansı diapazondur? Bu diapazondur. Mən gəldim, məsələn, bu diapazonda burada bir 5 yazdım, kiçik bir dəyişiklik elədim. OK. Növbəti sualda nə tələb olunur? Növbəti sualda deyir ki, ən azı 1 dəqiqə gözlə və 1 dəqiqə gözləyəndən sonra autosave versiyası isə save olmamış workbook-u autosave özü avtomatik save eləyəcək. OK, gəlin 1 dəqiqə gözləyək. Aha, 1 dəqiqəmiz tamam oldu. OK, növbəti sualda nə tələb olunur? Yenə də deyir ki, B2, B6 xanasında yenə hər hansı bir dəyişiklik et və workbook-u save etmə. OK, gəlirəm yenə də B2, B6 xanasında bir dəyişiklik eləm. Məsələn, bu ki, sənin rəngin saraltdım, tutaq ki, şriftin bir balaca böyükdüm. Burada 2 yox, 3 yazdım. OK, bu iki dəyişiklik elədim. Və yenə də eyni qayda ilə mənə deyir ki, ən azı 1 dəqiqə gözlə, digər versiyanı da autosave save eləyəcək. OK, gəlin növbəti 1 dəqiqədə gözləyək. Növbəti 1 dəqiqəmiz də artıq başa çatmış oldu. OK. Sonuncu sualda məndən nə tələb olunur? Demək, deyir ki, workbook versiyalarından, yəni işçi kitabı versiyalarından ikinci dəyişiklik edilmiş versiyaya qayıt. İkinci dəyişiklik edilmiş versiyadan restore et əvvəlki versiyaya. Tamam, bunun üçün nə edirik? Yəni, burada məsələ nədir? Məsələn, mən bir workbook-da bir dəyişiklik elədim. Həmin dəyişikliyi save eləmədim və avtomatik, belə deyək də, bundan əvvəlki dəyişikliyi də save eləməmişdim. Auto-recover-ə qoyduğumuz həmin o 1 dəqiqə avtomatik save eləmiş oldu. Gəlirəm, fayla daxil oluram, infoya daxil oluram. Baxın, burada artıq mənim bundan əvvəlki hissədə save olmuş hissəm var. Görürsünüz, 11.08-də save olunubdur. Bunu bir dəfə klikləyirəm. Baxın, artıq o ikinci hissə gəlib burada yazıldı. Aydındır. Hansı ki, biz burada nə bu ikinci dəyişiklədiyimizdir. Bu faylısa birinci dəyişiklədiyimiz hissədir. Hansı ki, burada bir dəyişikləyib 0-dan 5-ə yazmışdıq. Gördüyünüz kimi, auto-recover 1 dəqiqə ərzində bir save etməməmizə baxmayaraq öz avtomatik faylları save etmiş oldu. Bu tapşırığımızın cavabları bu qədər. Növbəti tapşırıqlarda görüşərik.